Assalomu alaykum, hurmatli televizor ko'rguvchilar. Ko'rayotganlar Uyg'ur radio televiziyasining kechli xabarlar programmasi. Bugungi programmamizda mush bir hafta ichida yuz bergan Uyg'urlarga doir bir qism xabarlarni huzuringizga sunamiz. Men Xumaray Baxtiyor. Los Angelesda musulmon studentlarga Uyg'ur vaziyatidan doklad berildi. 2019 yılı 5. ayının 7. günü Amerika Los Angeles'teki Uyghur yaşları bilen dünyanın danlık üniversitelerden biri bolgan California Üniversitesi'nin Los Angeles şöbesindeki Müslüman studentler şu yerde yaşatkan Uyghur cemaat vekillerini Uyghurlarının hazırkı vaziyeti hakkında üniversite salda bir kıtımlık dokulat berişke teklif kıldı. Faaliyetke mezkur üniversitenin okutkıcı okuguçları ve Uyghurlarının meselesine yakın köngül bulatkan Amerikalıklar bulup cemi 30'a yakın adam katnaştı. Yaqinqi bir qancha yildan buyon Los Angelesda yashayotgan Uyg'urlar shu yerdagi musulmon ommi bilan quyuq do'stlik munosabati o'rnatib, ularga Sharq Turkistonda yuz berayotgan irqiy qirg'inchilik, Uyg'ur xalqining beshig'i kelayotgan fojialar, tortayotgan zulmlarni keng turda tashviq qilib, shu joydagi musulmonlarning diqqatini tortdi. Mazkur faoliyatning asosiy nishoni eng asosiy qatlamdagi xalqlarni Sharq Turkistonning ahvolidan xabardor qilish bo'lib, Los Angeles'te yaşatkan Uyghurlar bu faaliyetini izchil türde devamlaştırıp gelmekte. Bu kıtımkı faaliyetke teklif bilen katnaşkan Uyghur vekillerden Amerika Alem Katnişini Başkuruş İdarısının Ali Derecelik Optik İnjineri Erkin Sıdık Efendim, Uyghur Ziyalisi Gülbahar Mahmut Hanım Katarlık 4 nöper vekil ve 2 nöper Amerikalık vekiller Uyghurlarının hazırk ahvali hakkında ayrım ayrım dokulat verip, yığın iştirakçılarını hayacanı saldı. Bir yarım saatten artık tamamlaşkan bu faaliyet jarayonida mazkur universitetdeki musulman studentler naq meydanda Uyghurlarga yardım berish hamkorlik korpusi qurup, Uyghurlarni qutqizish ko'rishiga sistemliq yardım berganligini qaror qilishdi. Los Angelesda yashayotgan Uyghurlar Sharq Turkiston davosini shu yer xalqiga anglatishni o'zlarining muqaddas burchi deb bilib, bo'shashmay harakat qilmoqda. Iqtisod kesti muxbirlari Belgiyadagi Uyghurlarning ovoziga quloq soldi. Belgiya Uyghur jamiyatining o'rlashtirishi bilan 8-may chorshanba Antwerpen shahrida Belgiyadagi Uyghurlar iqtisod kesti muxbirlarining ziyoratini qabul qilib, Sharq Turkistondagi jazo lagerlarida tutib turilayotgan va aloqasi uzilgan urug' tuqqanlar haqida guvohlik berdi. Ziyoratimizni qabul qilgan Belgiya Uyghur jamiyatining raisi Yashar Apandim mundaq dedi. Iqtisod kesti muxbiri bizga o'tgan yildan beri Sharq Turkistonning vaziyatiga diqqat qilib kelayotganligini aytdi. Biz vatanning vaziyatini o'z hikoyalarimiz orqali ularga anglatdik. Bir nechta vatandoshimiz guvohlik berdi. Belgiya Uyghur jamiyatining raisi bo'lish sifatim bilan men barlik vatandoshlarning o'zining sharoiti yar bergan ishlarni qilishini, har qanday fursatni chang tutib, davoyimizni dunyoga anglatishini, muxbirlar ziyorati xizmatiga sal qaramaslikni tavsiya qilaman. Chunki Xitoydek bir raqibimiz uchun bizning qo'limizdagi qurol axborot vositasi. Bu orqali biz Xitoyning Sharq Turkistonda elib berilayotgan qirg'inchiligini, saxtiligini echib tashlay olamiz. Şundaq, Xitayning Razil Abdi Bashirsini xalqaroqa oshkorlashni har bir Uyg'ur o'zining vijdoniy burchi deb bilishi kerak. Gollandiyada tahdid uchurgan Uyg'urlarning saqchiq dili ma'lum qilish iqimi qayta qo'zg'aldi. Bu yil 3 ayda Gollandiya parlamentining sayibxonligida Sharq Turkistondagi lagerlarning tirik shahidi Umarbek Ali Efendimni Gollandiyaga taklif qilib, parlament ichida oshkor guvohlik berish yig'ini uyushtirdi. Gollandiyadagi har qaysi partiya vakillari Uyg'urlarning uchurgan kulbatlarining tirik shahidlarining og'zidan anglidi va bir qator savollarni so'radi. Shu kuni Davlat tashqi ishlar ministerligi, Ichki ishlar ministerligi, Davlat bexatarlik ministerligi birlikda Sharq Turkiston tashkilotlar munbiri bilan suhbat olib bordi hamda Qatarda Uyg'urlar masalasini asos qilib, Xitoy bilan ko'rishmada bo'lganliklarini va bu ko'rishmalarda Uyg'urlar masalasini paketlab o'tirg'i qo'yishlari uchun Gollandiyada yashab turibmi, Xitoydan bevosita yoki vositalik tahdid kuchurg'ichi Uyg'urlarning dadillik bilan o'zini qo'g'dashni talab qilishini ta'kidladi. Gollandiya tashqi ishlar ministerligi Gollandiya Sharq Turkiston tashkilotlar munbirining talabiga asosan Gollandiyaning har qaysi shahar rayonlaridagi saqchixonalarda tahdid kuchurgan Uyg'urlarning dilo ma'lum qilishiga qulaylik yaratib berish uchun maxsus bir o'rin ta'sis qildi. Gollandiya Yevropa bo'yicha Uyg'urlar eng ko'p o'tiraqlashgan davlat bo'lib, statistikalarga asoslanganda bu davlatda taxminan 3000ga yaqin Uyg'ur yashaydi. Uyghurlarning o'zlarining tahdid kuchurganligini ma'lum qilishi muhim bir bosqich bo'lib, tashkilotlar munbiri bu yil 4 ayning boshlari jamoatni o'zlar turibotgan shahar, rayonlarning saqchixonlariga berib, dilo ma'lum qilishiga chaqiriq qilgan. Lekin saqchixonlar cho'ng bir davlat ustidan bo'lindigan bu xildagi shikoyatlar uchun dilo turg'iza olmaydiganligini aytib,
uyğurlarını rət qılğan idi. Təşkilatlar münbiri bu qiyinçiliklarını Taşqi İşlar və İçki İşlar Ministerliki yetküzgəndən kiyin, onlar bu ahvalğa naiti ciddi qarab, Dövlət Bixətərliki Ministerliki bilən birlikdə uyğurlarının saxçı orqanlarına berib, deli turğuzuşunu maqulladı. 4-ci ayının axırından başlap, bir qanç çoğun şəhərlərdə uyğurlar deli məlum qılışqa başlağan. Hazır Gollandiyanın 12 ölkə 200 net şəhər aylırki saxçıxallarda məxsus uyğurlarının deli məlum qılış üçün təs qılınğan orullar ba. Telefon ziyaretimizdə qobul qılğan Gülistan xanım mındaq dedi. Mən şəxsən aldın qapdı Dənaq şəhəri saxçıxansıqa deli məlum qıldım. Avval bir aspirat qılış üçün telefonu ağa vaxtımda bu işləni düşəndiriş ki, doğru gəldi. Çünki ola aldı da, oy bu, başqa bir dövlətini bir yək ərs qısan qanaq buldu da telefonu ağa düşənmək eşkicə qıraq suallarını sorudu. Şunə ola, mən bu şu, azır uyğurlağmış da qışdan duş kilovat qalıqını, bizdən çoxun bir deyil o məlum qılışımız örür işkənlikini, amma bu işini şu Taşqışlan Ministerlikidin həl qıldığalıqını etqandın ki, ulaman bir körüşüm bədi, anandın ki, körüşmə vaxtı boyca mən şu saxçıxanıqı badım. Saxçıxanıq bağandımı şu saxçıxanının ki, nəyəmizdik, informasiya baliyisidik iləmi şu, biraz sonra deyim, şəkvallarını. Ulaq düşündürgəndik ki, ulan bizə İran qapdın, toxtabdı orada, içi kırıb içirik ki, məsul saxçı başlıqdan sonra vaxtı da o saxçı başlığı əş bu işdən xəbər dağmış da, işba uyğurlarla da qobul qılışını etdi. Şunun olan, mən bir ayal məsul qılıb, əkvallarını bir əqor sordu. Mən şu, ötkən zildən başlayıb, şu apamla buğa alaqına üzülgənlikini, çünki şu mayna xayis məktəbdə oqvatqanlıqı, adres, o bu deyən əslən sonra vaxtda bunu əvətişki cürət qılamıqanlıqım üçün apam bilən alaqını üzüşkü məcbur boğanlıqını dəbədim həmmüş bir cildin artıq vaxt işqandaq alaqımın bulmasıqının ki minumuş psixikam ona aid iğir təsir göstətkənlikini etdim. Bu anlavatqan saxçı ayal muna aid həyran qaldı. Andın müştaq əkval xüçürğayın başqa uyğurlamı bağmı, müş ətrafdan alada deyən də ə bundaq əkval pək cıyıq desəm. Onda busa bu şu haqqıdan bir tək cidqi kırdı. Əgər yeni başında ənzə dil o məlum qığısı bağla bulsa, əmişə kəsi buldu, çünki əmdə bunu anlamaqqa bir adam asan düşünəməkdir. Məzir əkvallarının əmimizdən xəbərdə bu manxil uçuq buldu. Şunqoyluq bəkçiq düşəndürüşünün oranı yox, başqalar kəsi asanq toxtaydı. Əmini ıssanla buldu, dəbşində qızğın muamildi buldu. Bu, Saxçıxanın qızğın muamilisidir, mən intayın süyündüm. Qollandiya turuşluq Abdusalam Qeyniyə pəndim müxbirimizin ziyaretini qobul qılıb, mandaq dedi. Köpçülüknün xəbər boğandək biz bultur 9-cu aylardan başlap məşu Gollandiya hökumət tarmaqları ilə parlament bulamdı, taşqışla bulamdı, məşla ilə alaqlısı jarayanda bir 200 neçə adamdan qolu qoyulğan bir cədvəl bəgən tuq vətəndə tuqqaları lagırı kirib ketgan və izdirəksiz boğan və ya ki məşədə təhdid uçurğan degen uçurlarını tosquzdu. Bu körüşlə jarayanda bu nəsələni bu hökumətin orqanları köygəndikən bizə şunu oturub qoydu. Biz mənanı bək qızıqdıq. Bu yerdə təftit quşturğanlar bizdən dövlətkə təşqid başqa bir dövlətin bizdən dövlətin puralarına qol sağanlıq oludu deyə bunun bək ciddi qarab. Amma biz saxçı materiallığı qarsaq bu bu yerdə heç qandaq sizlər bəgən sanılan miyədə saxçığı kirgen sandığın otursa bək çoğun pərik var. Digendikim biz özümüzden bu bizden Uygurların bağlılığını ve saxçı tarafından onu deyil o deyip kubul kımmıqallığını mu digendin ki bula, o, bu işini ondan sonra biz bir tutaşmış baştın kılaydı deyip bu yukurdun tüvenge buyruk bilen hazır bütün Gollandiya'nın yerlikteki saxçılığa herkese şehirlerdeki saxçılığının bunun xəbəri var. Bizdən zəist kimi məsələn şəxsən verib qısaq aşında, yəni ulunun bək bunu aşı yuqurdun kəgən buyruq ilə icra qılıb atqanlığını mı bilgili olurken demək həmiyyədə bu işqa bir uçuq fürsət ilə təminləv atıdı hazır. Şuna müş fürsətdən faydalanıb qarındaşlarımızın ki təhdid uçurğan əhvallarını neyle o burun boğan bozu mu? Mesela benimki 4-5 yılın aldığı boğan iş şu işini mi dilo qatarda aşı kürgüzüb aşılanın ki məlumat ambırğa daha tabi eski kürgüzü ütüdü. Bu əmdi Gollandiya hükümet tarmaqlarının Xitay ilə boğan çöhbətlüdü
bir sallık məlumat qaylındı. Münçilik Adem bizgi madoklarda verdi, senin kolanını ta degen məzmunda bula söhbət ibarudu degen gel. Bu sallık paket olmasa, bu mığallıq üçün bu işte bizden rolümüz nâiz çoğun. Bu pürsət Xitayının cinayetini dəst-dəst tızıp haqqın soraydıgan bir pürsət. Bu hərkət özümüz həm qeyrindaşlarımız üçün qılğan əməli hərkətimiz bulup qalğısı. Stefan Bolümet, Xitaydaki Uyğurlar solangan lagırlarını köş pürsətdəki iqi boldu. Lekin dat was voor ons het doel van deze reis, krijgen we twee heropvoedingskampen te zien, of opleidingscentra zoals de Chinezen het noemen. 3 may Belgiyaning Nopostok kanallardan biri bo'lgan VRT televiziya kanalda Sharq Turkistondagi Uyg'urlarning vaziyatiga doir mundaq bir sarlavli xabar berildi. Muziek en dans, het is zowat het eerste. Gharib ellerden kelgan muhbirlar qayil bo'lmadi. Ular Xitoylarning ko'rsatib bergan kishilarning og'zidan chiqqan so'zlarga qoyil bo'lmadi. O'quvchilarning og'zidan chiqqan so'zlarni shu yerdagi boshqaruvchilarning ko'rsatmasi bo'yicha deyilgan so'z deb tushundi. Agar ular bir ishni yushirmasa, nim uchun bu rayonda axborot erkinligi yo'q? Nim uchun biz faqat lagerlarni tekshira olamiz? Nim uchun faqat har kuni tuzilgan programmalarning ichidalar faoliyat olib bora olamiz? Nim uchun har bir ziyoratni qabul qilg'ichi mas'ul xodimlarning kuzatishidan o'tkaziladi? Nim uchun ommaning ichidan biri chiqib biz bilan so'zlashmaydi? Bu savollarni biz qayta-qayta o'zimizga qo'ydik. Biz hammani ko'rdik deb qarmaymiz. Ziyoratimiz naqsh usul bilan oxirlashdi. Bu yerdagi mas'ul xodim Uyg'urlarning an'anaviy madaniyatini bularga o'rgatyapmiz. Chunki bu madaniyat ashqun ideyalar bilan zaharlangan dedi. Bu yerda ziyorati bo'lgan mazgilimizda biz uchun o'rinlashtirilgan bu xildagi san'at nomerlarining soni har kuni 5 maydondan kam bo'lmadi. Agar xushal bo'lsang chavoq chalg'in degan naqshi bilan bu qitimliq ziyoratimiz oxirlashdi. Bular biz uchun oldinola o'rinlashtirilgan. Xulosalanganda, yuqorida so'zlaganlarim bizning bu qitim Xinjiangda ko'rganlarimiz. Ammo bu ko'rganlarimiz rasmmi yoki yolg'onmi? Bu boshqa bir savol. Hürmetli televizor köyüksler, bu kıtımlı haberlerimiz Muşiyer'de ağırlaştı. Köyüklü köyüklü olağı rahmet. Kink haberlerimizi görüşeyli. Hayır hoş.